2018-ci ilin fevral ayından etibarən Sumqayıt şəhərində pilot layihə kimi lift xidmətinin intellektual idarə etmə sistemi yaradılıb. Bu sistemin fəaliyyəti nəticəsində əhaliyə göstərilən xidmətin keyfiyyəti daha da yaxşılaşıb. Liftlərin fasiləsiz işləməsi, ən əsası isə qəza zamanı sakinlərin dərhal təxliyə edilməsi üçün operativlik təmin olunub. Gələn il Sumqayıtın lift təsərrüfatında daha bir yenilik tətbiq olunacaq. Son vaxtlar bu liflərin dəyişdirilməsindən əlaqədar olaraq əhaliyə göstərilən xidmət çox yüksək səviyyəyə qalxmışdır. Nəinki liflərin özlərində olan nasazlıqlar, işığın sönməsi və iləxir nə olursa olsun, xəbər verən kimi dispetçer xidmətinə göz qırpımında gəlib hər şeyi düzəldirlər. Söhbət Sumqayıtda yaradılan mərkəzləşmiş dispetçer xidmətindən gedir. Ötən ilin fevral ayından başlayan pilot layihə sutka ərzində liflərin fasiləsiz çalışmasını təmin edir. Belə ki, liflərdə baş verə biləcək hər hansı nasazlıqları aradan qaldırmaq üçün dispetçer növbəçi mexaniklərdən ibarət qəza xidməti təşkil olunub. Onlar avtomobillə təmin ediliblər. Yeni yaradılan intellektual idarə etmə sistemi vasitəsilə liflərin dayanması, dayanma səbəbləri, idarə etmə stansiyasında ötürücülərin vəziyyəti, gərginlik kəsilən anda fasiləsiz enerji mənbəyinin qoşulması, kabinədən birbaşa rabitə sisteminin, kənar şəxslərin maşın zalına icazəsiz daxil olması, sakinlər tərəfindən liflərin istismarı qaydalarının pozulması haqqında məlumatlar xüsusi avadanlıqlar vasitəsilə onlayn rejimdə mərkəzə ötürülür. Sakinlər sifariş edirlər, liftlərdə problem nasaz liftlərlə bağlı müraciət edirlər. Və biz onları dərhal mexaniklərə ötürürük və mexaniklər dərhal o problem liftləri olan yerə gedirlər və dərhal problemi aradan qaldırırlar. Biz burada 24 saat işləyirik, yəni gecə-gündüz, onlayn rejimdə. Yəni ki, nə problem oldu, müraciət edirlər sakinlər. Yaradılan sistem şəhər sakinlərinin rahatlığına xidmət edir. 90-cı ildən burada yaşayıram. Əvvəllər liftimiz köhnə idi, uşaqlar qalırdı, özümüzün yükü olanda ilişib qalırdı, lifti yor çağırdıq, narahatçılıq keçirirdik. Amma indi şükür Allaha gözəl liftimiz var, tərtəmiz, səliqəli, uşaqlar da rahat minir düşür özümüzdə, heç bir narahatçılıq yoxdur. Lift parkının 205 lifti yeni yaranan intellektual idarə etmə sisteminə qoşulub. Növbəti ildən pilot layihə kimi daha bir yenilik yenə də Sumqayıtda tətbiq ediləcək. Belə ki, liftlərdə evakuator, yəni özünü daşıyan sistem yaradılacaq. Evakuator sistemi nədir? Kütləvi şəkildə işıqlar kəsilsə, elektrik enerjisi təchizatında problemlər yaransa, heç bir adamın liftdə qalmaq problemi olmayacaq. Yəni, həmin lift orada quraşdırılmış unikal qurğu vasitəsilə növbəti mərtəbəyə gətirilir və növbəti mərtəbədə qapılar açılır, insan avtomatik təxliyə olunur. Qeyd edək ki, Sumqayıt şəhərindəki binalarda 594 liftdən 367-si yenisi ilə əvəzlənib. Lift parkının 62%-i yenilənib. Hazırda isə istismar müddətini başa vuran 74 liftdə təmir işləri aparılır. Samir Səfərov, Rövşən Ağalarov, Əntiqə Fərəcova, Xəbərlər.